Hesabın 4 əməli var. Bunlardan da biri bölmə. Mən bölməni xoşlamıram. Gülmə, qardaş. Mənə gülmə. Elə bilmə öz payımı bölməyə qorxuram mən. Ömrümü başa vurub ölməyə qorxuram mən. Yox, onlardan qorxmuram. Niyə də qorxum axı? Payı da Allah verir. Ömrün illərini də Bölməkdən qorxmuram mən. Bölünməkdən qorxuram. Dünyadan issiz, tozsuz silinməkdən qorxuram. Haradandı bu qorxu düşüncəmdə, beynimdə? Niyə qərar tutubdur ürəyimdə, könlümdə? Bu qor, <coughs> bu qor Xülistan'dan, Türkmən çaydan yaranıb. Bu qorxu Araz adlı qanlı çaydan yaranıb. Arazı sərhəd çəkib böldülər vətənimi. Bu çayı elədilər bir vüsalın qanımı. Bizi bölən arazın özünü də böldülər. Vətənimin dağını, düzünü də böldülər. Babamın ocağının gözünü də böldülər. Başımız üstə göyün üzünü də böldülər. Tək torpaq bölünmədi. Bu torpağı bölməklə Bütün vətən bölündü. Kimə çox, kiməsa az. Demək ki, təm bölündü. Bu torpağı bölməklə bu torpağın üstündə hər nə varsa böldülər. Pay çıxdılar özcüyə, rusa, farsa böldülər. Bölüdülər gölümüzü, böldülər dənizləri. Bölüdülər sahillərdə ləpərləri, izləri. Böl dələr. Sahillərdə ləpirləri, yüzləri, bulaq gözlü göy çalələr bölündü. Qayalardan sürüşən şelallələr bölündü. Meşələr də, göy çəpərlı talalar da bölündü. Daş naqışlı abidələr, qalalar da bölündü. Halçamızı çəknilərə, ilmələrə böldülər və milləti yerlilərə, gəlmələrə böldülər. Eldən elə uzanan yolları ayırdılar, bir-birinə sarmaşan qolları ayırdılar. Görəsən məqsəd nə idi? Bölmək belə yaxşısı sərhədlər seçənlər öz yurdunu böləydi. Ayırdılar, adına Cənub, Şimal dedilər. Parçalayın, hökm edin. Qalsınlar lal dedilər. Haqqı tələb edəndə qanımıza bələndik, cənubda qamçılandıq, şimalda güllələndik. Bölündükcə söyüldük, söyüldükcə döyüldük. Kürəyimizdə sinan qamçını da böldülər. Gözlərimizdən axan damcını da böldülər. Düşmən yenə doymadı. Nə yamanat körpüymüş. Bizi gözdən qoymadı. Davam etdi bu bölcü. Maraqlıdır bu ölçü, qəribədir bu üncü. Kürdistana verildi baş keçidlər borçalı, Erməniyə pay oldu qədim Göhkəmə halı. Göyçək gölünün adı dəyişdi Sevan oldu, Ermənnin paytaxtı qədim İrəvan oldu. Bizə psiku qurdular hər bərədə, hər bətdə, ruhlara qismət olduğu yurdu Dərbənddə. Bu bölcü davam edir, halada dayanmayıb. Biz səmürcü vururuq, bu millət oyanmayıb. Bizi yaman tutub qəflət yoxsu, ən ağır yuxudur millət yoxsu. Mürgü vurub itirdik o cənnət Qarabağı. Düşmən əlinə keçdi bütün araz qırağı. İndi mavi Xazara kürədib gözünü. Oyan ey ulu xalqım, subut elə özünü sübut et ki mən varam daha doğma yurdumu bölünməyə qoymaram vatan oğlu vüqarlı ol düşmən üstə yerisən əldəngədən torpaqları almalısan gerisən qoy birləşsin o tay bu tay düşmənimiz olsun rüsvay düşmənimiz olsun rüsvay